Gəlin müəllim, bəlkə başlayaq, yoruldum mən oturmaqdan. Başlaya bilərik çəkilişə. Salam gənclər, MAQİN növbəti buraxılışı efirdədir. Bugün sizi Gənclər və İdman Nazirliyinin həyətindən salamlayırıq. Belə ki, səyyar verilişlərimiz davam edir, elə bugünkü verilişimizdə də 4 bir-birindən rəngarəng sujetlər təqdim edəcəyik. İlk sujet elə mənimdir, oturaq işlərinin bağlı. İlk baxışdan oturaq iş rejimi daha rahat və asan görünsə də, bunun arxasında ciddi sağlamlıq problemləri dayanır. Elə bugün oturaq iş rejiminin insan orqanizminə yaratdığı fəsadlardan danışacaq. Oturaq işlər hərəkətsizliyi sağlamlığımıza necə təsir edir? Oturaq iş və oturaq həyat tərzi əsnasında sağlamlığında ciddi problem yaşayan pasientlərimiz var və bununla bağlı bizə təəssüf ki, çox sayda müraciət var. Hansı ki, bu bir neçə patologiyalara və xəstəliklərə səbəb ola bilir. İlkin mərhələdə xüsusilə qeyd etmək istərdim ki, oturaq həyat tərzi və oturaq işlə məşğul olan insanlarda kardioloji problemlər daha çox üzə çıxır. Hansı ki, ürək-qan damar sistemi patologiyaları bunu misal olaraq göstərmək olar. Növbəti olaraq piylənmə və diabet aspekti öz sözünü deyir. Sonra eyni zamanda deməli əzələ və skelet sisteminin patologiyaları burada başlayır. Hansı ki, onurğanın müxtəlif patologiyaları, onurğa qamət əyrilikləri, skalyoz, lordoz, kifoz, kifoskalyoz olmaqla, çanağın müxtəlif asimetriyaları, boyun lordozu, boyun qamət əyriliyi burada öz sözünü deyir və bunlar da hər biri bizim sağlamlığımızda çox mənfi təsir edir. Eyni zamanda xüsusilə qeyd etmək istərdim ki, oturaq həyat tərzi yaşayan insanlarda onurğa radikulopatiyaları daha çox özünü göstərir, hansı ki, fəqrə arası disk yırtıqları, protruziyalar, mexaniki sıxılmalar və s. olmaqla bunlar dəyişir. Bəs Şamil bəy, bu problemi aradan qaldırmaq üçün nə məsləhət görürsünüz? İlkin olaraq məsləhətimiz dincəlmədir təbii ki və balanslaşdırılmış iş rejimi olmalıdır və eyni zamanda hər saat ərzində bir neçə dəqiqə yürüyüş və ya yerində hərəkət etmə, xüsusilə də yerində idman etmək də olar, hansı ki, yəni bir neçə dəqiqə ərzində. Gündəlik fiziki fəaliyyət və eyni zamanda fərdi fiziki hazırlanmış məşq proqramı burada bilavasitə rol oynaya bilər ki, hansı ki biz bu kimi patologiyalardan uzaq qaçaq və eyni zamanda biz üzgüçülük, velosiped, yürüyüş bu kimi fəaliyyətlərlə və məşğuliyyətlərlə fiziki sağlamlığımızı yaxşılaşdıra bilərik və əgər pasientlərimizin və ya ümumiyyətlə şəxsin fiziki imkanları imkan verirsə, gün ərzində 30 dəqiqə intensiv yürüyüş etmək onun üçün daha faydalı olar. Yeri gəlmişkən, mövzumuzdan kənarlaşsaq da, onu xüsusilə qeyd etmək istərdim ki, bir çox şəxslər, hansı ki oturaq iş və fiziki aktivitəsi zəif olduğu halda, hansı ki gərgin iş rejimində çalışır və sonradan gərgin iş rejiminin sonunda artıq heç bir mütəxəssisin və ya həkimin rəyi olmadan trenajorlarda və ya digər xüsusi proqramlarla ağır məşqlər keçir və bu da onun əzələ və skelet sistemində, oynaqlarında sonradan daha da mənfi fəsadlara gətirib çıxarır. Bu baxımdan məsləhət görərdik ki, ümumiyyətlə, oturaq həyat tərzi yaşayan insanlar və oturaq işlə məşğul olan insanlar bir mənalı olaraq hər hansı bir işə başlamamışdan qabaq və ya öz sağlamlığını önləmək üçün və bu haqda xüsusi mütəxəssislərlə və bu üzrə çalışan mütəxəssislərə məsləhətləşərək artıq öz müalicələrini, öz sağlamlıqlarını təmin etmiş olsalar, onlar üçün daha faydalı olardı. Gəlin müəllim, veriliş çəkilişindən sonra şəkillərimi çəkərsiniz? Çəkərəm. Amma küçə fotoqrafiyası biraz fərqlidir. Elə MAQİN da bununla bağlı bir sujeti var. Gəlin ona baxaq.
Yolda getdiyimiz zaman birinin bizi çəkdiyini görürük. İlk öncə bu bizi narahat edəcək, amma gəlin etiraf eləyək, bu həm də bizim xoşumuza gələcək. Bugün sizlərə sevəcəyiniz sənət növlərindən biri olan küçə fotoqrafiyasından bəhs edəcəyik. Ən xoş günlərimizin xatırlatıcısı olan fotoları günümüzdə telefonla çəksək belə, hər daim professionallığa ehtiyac duyuruq. Fotonun professional dilini isə yalnız fotoqrafiya sənəti ilə məşğul olanlar bilir. Fotoqrafiya sənətkarlıq və texnologiyanı özündə birləşdirən xüsusi sənət növüdür. Fotoqrafiya termini 1839-cu ildə iki astronomun eyni vaxtda bu sözü işlətmələri ilə ortaya çıxıb. 20-ci əsrin əvvəllərində bir sıra tanınmış fotoqraflar şəhər ətrafının foto şəkillərini çəkilmişlər. Lakin texnologiya o qədər məhdud idi ki, fotoqraflar fotoları çəkəndən sonra istənilən effekti yaratmaq üçün tez-tez qaranlıq otaqda şəkillərini düzəltməyə çalışırmışlar. Texnologiyanın inkişaf edərək, real həyatın rənglərini fotoaparatda əks etdirdiyi müddət ərzində küçə fotoqrafiyası tanınan bir sənət növü kimi ortaya çıxmağa başladı. Fotoqrafiyanı fotoqrafın dilindən necə izah edə bilərsiniz? Doğrudan da fotoqrafiyanı bir fotoqrafın dilindən eşitmək həqiqətən həyəcanlıdır və böyük bir maraqdır. Ümumiyyətlə, fotoqrafiyayla məşğul olan insanlar yaradıcı və belə deyək də, internet xadimləri olur. Amma fotoqrafiyayla məşğul olmaq üçün o demək deyil ki, sən mütləq ki, fotoqraf olasan, sənin bir Instagram səhifən olsun ki, sən həqiqətən də Rüfət fotoqraf kimi tanınasan və s. Buna bir ehtiyac yoxdur. Təbii ki, burada belə bir janr əmələ gəlir ki, küçə fotoqrafiyası. Küçə fotoqrafiyasından məşğul olmaq üçün xüsusi bir fotoqraf bacarıqlarına ehtiyac yoxdur. Yetər ki, sənin duyma, görmə qabiliyyətin olsun. Misal üçün, küçə fotoqrafiyasından məşğul olan xaricdə, Azərbaycanda yetəri qədər peşəkar insanlar var. Biz onların fotolarına baxdıqda həqiqətən də kadrların danışmasını görürük. Ümumiyyətlə, mən bir forumda oxumuşdum ki, sizin üçün fotoqrafiya nədir? Hansı fotoqrafı seçirsiniz öz belə deyək, tədbirlərinizdə, xoş günlərinizdə və s. Belə deyək, müştərilərin, müxtəlif ölkələrdə müştərilərin cavabı belə olmuşdu ki, biz fotoqraflar seçərkən bizim emosiyalarımızı ötürə bilən fotoqraflara üstünlük veririk. Küçədə ən çox hansı detalları çəkməyi sevirsiniz? Ümumiyyətlə, mən küçədə gördüyüm hər bir detalı çəkməyi əslində sevirəm, buna bir özən bəsləyirəm. Çünki hər bir foto bir növ mənim övladımdır, onlara xüsusi yanaşıram. Amma daha çox insanlarla baş verən bir şeyləri daha çox sevirəm. Bilirsiniz, küçə fotoqrafiyasında eyni zamanda xüsusilə də it pişi kimi heyvanlara yer ayıran fotoqraflar da var. Amma mən öz belə deyək də, nümunəmdə daha çox insanlara, onların emosiyasına, hisslərinə daha çox yer ayırıram. Və bu mənim özümə maraqlıdır, bu mənim özümü həyəcanlandırır. Mən düşünürəm ki, başıma gələn maraqlı hadisələr danışsam, bizim sujetin xronometrajı buna icazə verməz. Amma keçən Almaniyada başıma bir belə deyək maraqlı bir hadisə gəlmişdi. Maraqlı bir kompozisiya formalaşdırmışdım və özüm də bunu bəyənmişdim. Təsəvvür edin ki, biz fotoya baxdığımız zaman fotonun sol küncündə gənc bir ailə, kolyaska və sağ tərəfində orta yaşlı bir insanlar, foto çəkildi turistlər hiss olunur və uzaqdan şəklin ən uzağından belə deyək görünür ki, iki yaşlı insan gəlir. Sanki bir növ bunların təcəssümündən o yaşlılığı sezirdik və o yaşlı insanlar bizə tərəf gəlirdi. Yəni uşaqları var, onlar da valideyn olacaq və yaşlaşacaqlar. Mən bu kompozisiyanı bəyənmişdim və mən buna üç bucaq üçlü kompozisiya adlandırıram. Mən təklif edərdim ki, gənclərlə yanaşı elə yaşlı nəsil də biz əgər bir 30-40 il öncəyə getsək, elə mənim valideynlərimin də öz fotoaparatları olub və onlar bir növ baş verən hadisələri çəkiblər. Düşünürəm ki, burada mənim valideynlərimin də, genlərimin də bir növ rolu var. Həqiqətən incisənətə, yaradıcılığa meyil olan gənclər, hətta bir növ yaşlı orta insanlar da düşünürəm ki, bu fotoqrafiyanın növündən, yəni küçə fotoqrafiyasından böyük həzz alırlar. Cü ildə satışa çıxarılan Leica əl kamerası fotoqrafların küçə çəkilişlərini etməsi üçün ilk vasitə olmuşdu. 35 mm-lik kamerası olan Leica xüsusilə açıq havada çəkilən şəkillər üçün geniş diaframa malik idi və o sürətlə irəliyə bilirdi ki, bu da fotoqrafa bir-birinin ardınca çoxlu sayda obyektin şəkillərini çəkmək şərait yaradırdı. Texnologiyanın inkişaf etməsi ilə yeni fotoaparatlar və hətta telefonlarla belə adiliyin izah olmaz gözəlliyi çəkilməyə davam edilir. Heç
Burama sənəti haqqında eşitmişdiniz. Müxtəlif yararsız parçaları birləşdirib maraqlı bir yeni obraz yaradılar. Çox maraqlıdır. Elə May Ləmanın da bununla bağlı bir süjeti var. Gəlin süjetə baxaq. Qədimdə analarımız, nənələrimiz öz paltarlarını özləri tikərmişlər. Elə o vaxtdan parçaya qənaət məqsədi ilə qurama sənəti yarandı. Qurama müxtəlif rəngli parça hissələrinin bir-birinə bərkidilməsi ilə əmələ gələn qədim tikmə üsuludur. Quramadan ən çox məişətdə dekorativ məqsədlə istifadə olunur. Örtüklərin, yorğanların, yastıqların üzünü həndəsi elementlərlə bəzəyirlər. Bu tikmə üsuluna daha çox Abşeronda, Gəncədə, Qazaxda və Gədəbəydə rast gəlinir. Bu gün həm milli mənəvi dəyərlərimizi yaşadan, qurama ənənələrini qoruyub saxlayan, həm də ona müasirliyi qatıb yeni ruh verən bir məkandayıq. Artıq 3 ildir ki, fəaliyyət göstəririk, amma bu ilin əvvəlindən biz qərara gəldik ki, daha uzun müddətli və daha aktiv fəaliyyətə başlayaq. Və həmçinin mən özüm və ətrafımdakı insanlar uzun müddətli ikinci əl geyimlərdən istifadə edir. Həmçinin ikinci əl geyimlərin önəmi təbiətə daha az ziyan vurmaq və ətraf mühiti qorumaqdır. Və buna görə də biz düşündük ki, nə üçün yeni və kreativ geyimlər və istifadə edə biləcəyimiz geyim əşyaları istehsal eləməyək və biz artıq bu ateliyeni yaratdıq. Əslində biz insanlara təklif edirik ki, siz öz istifadə eləmədiyiniz, atmadığınız və ya ata bilmədiyiniz, sata bilmədiyiniz geyimləri bizə təhvil verə bilərsiniz və biz sizin zövqünüzə uyğun bu geyimləri dəyişə bilərik. Həmçinin insanlar daha çox fərqli və kreativ geyimləri geyinməyə üstün verirlər, xüsusilə gənc kəsim və biz onlara həm gənc insanların o xüsusi zövqünü oxşamağa çalışırıq, həmçinin bu qurama adətini davam elətdirməyə çalışırıq. Hər şeyi biz özümüz eləyirik, həm geyimləri özümüz hazırlayırıq, həm dizaynını veririk, həmçinin tikirik. Amma bizim sloganımız odur ki, parçalar özü deyir nə olmaq istədiklərini. Parçaları fərqli ateliyyələrdən, şəhərdəki fərqli ateliyyələrdən əldə eləyirik. Hansı ki, o ateliyyələr əslində bizə çoxlu dəstək olur. Çünki bir çox ateliyyələr və bir çox ateliyyədə işləyən insanlar düşünürlər ki, nə etmək olar bunlardan. Amma onların bu fəaliyyət istiqaməti olmadığı üçün bəziləri məcburiyyətdən parçaları atır və bu parçalar ümumiyyətlə istehsal olunmadan və çox böyük həcmdə parçalar sadəcə atılır və biz sadəcə o parça, yəni o ateliyyələrlə əlaqəyə keçirik və ateliyyələrdən parçaları toplayırıq və xüsusilə ateliyyələr bizim üçün, bizə dəstək olmaq üçün daha canla çalışırlar ki, parçaları toplasınlar. Geyimin hazırlama prosesi yəni ideyadan başlayır və həmçinin ideya həm də parçanın bizim əlimizdə olub-olmamasından asılı olur və biz əgər parça varsa o parçanı mütləq istifadə edirik və əslində bizim üçün qəribə bir alışqanlıq yaranıb, biz heç bir parçanı ata bilmirik. Nə qədər kiçilsə də biz o kiçilmiş parçalardan yenidən istehsal eləməyə çalışırıq. Bizə gələn ikinci əl parçalardır. Biz onu üçüncü dəfə, dördüncü dəfə və hətta beşinci dəfə istifadə elədiyimiz parçalar var. Bu gördüyünüz geyimlər qurama üsulu ilə hazırlanıb. İndi Elnur bəy bizə onlar haqqında ətraflı məlumat verəcək. Məsələn, bizdə hal-hazırda hazır istehsal elədiyimiz hazır geyimlər var. Məsələn, bunlardan əslində qurama üsuludur bu da. Amma biraz fərqli qurama üsuludur. Bu şalvardır və biz bunu daha kreativ və modern üsluba salmağa çalışmışıq. Məsələn, 90-lardan qalan, 90-80-lərdən qalan qalstuklar var. Hansı ki, bu qalstuklar ümumiyyətlə istifadə olunmur. Çünki dəbinin keçdiyi düşünülür. Amma biz onları birləşdirərək bu şəkildə korset məsələ halına gətirmişik. Bu ciblərdən hazırlanıb və daha çox atılan və ya atılmağa hazır olan geyim hissələrinin cibləridir. Şalvarlar, qurtkalar, köynəklər fərqli cibləri bir araya gətirib hazırlamışıq. Əvvəlcə əslində ciblər bir formatda parça halına gəlir. Daha sonra biz onları kəsim biçim hissəsini eləyib bu formatda tikirik. Əgər istəsəz, giyinib baxa bilərsiniz.
Məsələn, hətta burada çanta var. Bu da qurama istundan hazırlanıb, gördüyünüz kimi. Fərqli cins parçalar və ya fərqli cinslərin hissələridir. Biz bunu yenə də əvvəlcə parça halına gətirmişik. Daha sonra parça halından biçim, kəsim eləyib bu formatda tikirik. İndi mən özüm də tikib yoxlamağa çalışacağım. Gəlin görək məndə necə alınır. Gülləri çox sevirəm. İstəyirəm özümü bu sahədə sınayım. Amma mənə maraqlıdır. Görəsən, floristlərin işi çətindir. Elə Magiləmanın da bununla bağlı bir sujeti var. Gəlin ona baxaq. Bu gün də həyatını güllərə həsr edən insanlardan, yəni floristlərdən danışırıq. Floristika incəsənətin çiçək ətirli sahəsidir. Bu işlə məşğul olan şəxs çiçəklərin dilini yaxşı başa düşməli, rənglərin qanuna uyğunluğundan istifadə edərək çiçəklər arasında harmoniya yaratmalı, bəzən müxtəlif yarpaqların, meyvələrin, şokoladların da köməyi ilə zövqlə dizayn edilmiş çiçəklər, gül buketləri, müxtəlif kompozisiyalar düzəltməyi bacarmalıdır. Florist heykəltaraşın gilə, rəssamın boyaya elədiyi kimi gülə, çiçəyə fərqli emosiyalar yükləyir. Bu gün də elə həmin floristlərdən olan Arzu xanım müsahibimizdir. Floristika sözünün mənası nədir və mənşəyi hardan gəlir? Floristika anlayışı güllərin və baharın ilahəsi olan Floran adı ilə bağlıdır və ümumilikdə dekorativ tətbiqi sənət və dizayn növüdür. Floristika ilə maraqlanmağa necə və nə vaxt başladınız? Güllərə həvəs məndə uşaqlıqdandır, çünki valideynlərim özü də gülsevər insanlar olub. Ona görə də güllərin əhatəsində böyümüşəm. Və zamanla da artıq özümü kəşf elədikcə ki, məndə incəsənətə meyillilik var və nə xoş ki, bu ikisini birləşdirə bildim. Və bu şəkildə floristika ilə artıq 3 ildir ki, peşəkar şəkildə fəaliyyət göstərirəm. Güllər sizin üçün hansı mənanı ifadə edir? Hər incəsənət insanı öz hisslərini, xarakterini bir şəkildə ifadə etməyi bacarır. Məsələn, bəstəkarlar bəstələri ilə, rəssamlar tabloları ilə. Mən də öz güldən yaratdığım əsərlərlə ifadə edirəm. Və həqiqətən bu belədir, çünki əsərlərinə bağlı gələn reaksiyaların çoxu budur ki, sizin əsərlərinizdə harmoniya hiss olunur. Və doğrudan da mən insanın xarakteri olaraq çox disiplinli, hər şey qaydasında olmanı istəyən bir insanam. Ona görə düşünürəm ki, mənim üçün bu ifadənin bir yoludur və prosesin A-sından Z-sinə kimi hər birindən zövq alıram. İşinizin ən çətin tərəfi hansıdır? Bu sualın cavabı ola bilər ki, plastik dəyişsin. Əlbəttə ki, hər sahənin öz çətinlikləri var. Ancaq mənim üçün spesifik ola belə cavablandıra bilərəm ki, bütün xidmət sektorlarında olan problemdir. Çünki biz bir gündə saysız müştərilərlə çalışırıq və hər bir müxtəlif xarakterlərə sahibdir. Əslində, biz fəlsəfə biraz da psixologiyadan anlayışımız olmalıdır. Ona görə bəzən mənəvi tərəfdən bu şəkildə yorğunçuluq olur. Ancaq bunu da mütləq vurğulamalıyam ki, bəzən ən yorğun günün sonunda elə bir müştəri ilə qarşılaşıram ki, bütün yorğunçuluğum keçə bilir. Bəzi həssas insanların güllərə qarşı allergiyası ola bilir. Bəs bu güldən gülə, insandan insana dəyişə bilən bir haldır? Yoxsa allergik insanların xüsusilə diqqət eləməli olduğu güllər varmı? Bu sualın da cavabı yenə insandan insana və güldən gülə dəyişə bilir. Elə insan var ki, onun ümumiyyətlə gül allergiyası var. Yəni fərq etmir bu hansı gül olsun. Bu cür insanlara hədiyyə etdiyi zaman ya da elə insana iştirak elədiyi tədbirlər üçün biz kompozisiya hazırladığımız zaman adətən yaşıllıqlardan istifadə edirik, müxtəlif otlardan. Məsələn, Lilyanın şəxsən mənim özümün də allergiyam var və onunla işlədiyim zaman çalışıram məsafəmi qoruyum, həmçinin tez-tez əllərimi yuyum. Güllərə qulluq deyəndə ağlımıza ilk onu sulamaq gəlir, amma bəzi güllər var ki, onun ümumiyyətlə çox sulamağa ehtiyac yoxdur. Bu güllər hansılardır, hansı xüsusi qulluq üsulları var? Əlbəttə, hər gülün özünün qulluq şərtləri var. Məsələn, qarteniziya çox su tələb etdiyi halda, tülpan o qədər də çox su tələb etmir. Ona görə də bu iki gülü eyni güldanda saxlamaq olmaz. Və yaxud da bəzi güllər var, gipsofil susuzluğa o qədər dözümlüdür ki, siz onu hətta bir gün evdə susuzda saxlaya bilirsiniz. Bu hər bir güldən gülə dəyişir. Hədiyyə eləmək üçün gül axtaranda hər çiçəyin, hətta çiçəklərin sayının belə xüsusi mənası olduğu fikri ilə rastlaşırıq. Hansı güllərin hansı mənaları var və ümumiyyətlə buna inanmaq nə dərəcədə doğrudur? Bu da yenə millətdən, insanlardan dəyişən bir şeydir. Çünki bəzi cəmiyyətlərdə, məsələn, qərənfil
hədiyəlik bir güldür. Hətta bizim özümüzdə də fikir versəz Qaynana filmində gəlinin Cənnət xanıma gətirdiyi buketin içərisində qərənfil və kala var. Ancaq bəlli hadisələrdən sonra, 20 yanvar hadisəsindən sonra artıq bizim üçün matəm gülü sayılır qərənfil. Və yaxud da məsələn qızılgül sevginin rəmzi olsa da, bəzən mərasim yerlərində qəbir üstünə biz çələngləri məs qırmızı qızılgüldən hazırlayırıq. Ona görə bu yenə dəyişir. Ancaq mənə görə ən önəmli olan sizin onu hansı hisslərlə, hansı duyğularla hədiyyə etməyinizdir və həmçinin də qarşı tərəfin onu hansı hisslər və duyğularla qəbul etməyidir. Yada qalan günlərdə xanımlara ən çox alınan hədiyyələrin başında güllər dayanır. Amma təəssüf ki, bu gülləri budağından qırandan sonra tez solur, ömrü az olur. Biz nələrə diqqət eləməliyik ki, bu güllərin ömrü heç olmasa bir neçə həftəyə qədər uzansın, ilk günkü canlılığını, əlvanlığını qorusun və evimizi bəzəsin. Çox təəssüf ki, bizim hazırladığımız gözəlliklər ölümə tez məhkumdular. Ancaq burada diqqət etməli olan nüanslar var. Məsələn, məsləhəti bilkin olaraq evinizə alır sizə gəl gülləri, qönçə şəklində olan gülləri alın. Çünki bunlar onun ömrünə təsir edəcək. Həmçinin evdə güldanınızın həcmi ilə sizin buketinizin içərisindəki olan güllərin həcmi düz mütənasib olmalıdır. Çünki adi insan belə çox sıxlığa düşdüyü zaman nəfəs ala bilmir. Bu güllərə də aiddir. Digər tərəfdən güldanın suyunu bir gündən bir dəyişilməlidir və hər dəyişimində gövdə hissə çəpək şəkildə, yəni 60 dərəcə bucaq altında kəsilib qoyulmalıdır. Təbiətin bu ecazkar tərəfi olan floristika həyatımıza yalnız estetik dəyər qatmaqla kifayətlənmir. Həm də ekosistemin sağlamlığını və dayanıqlılığını qorumaq üçün həyati əhəmiyyət kəsb eləyir. Təbiətin bu möcüzəsini qorumaq və gələcək nəsillərə ötürmək bizim məsuliyyətimizdədir. Belə dostlar, bizdən isə bugünlük bu qədər. Siz isə bizi sosial şəbəkələrdən izləməyi və mövzu təkliflərinizi yazmağı unutmayın. Hələlik!